Ömrünü dövlətinə və xalqına həsr edən dünya şöhrətli lider, böyük şəxsiyyət Heydər Əliyev həyatının ən unudulmaz günlərini, eyni zamanda çətin olduğu qədər də şərəfli illərini bu diyarda, Naxçıvanda keçirmişdi. Tədbir iştirakçıları öncə Naxçıvan şəhərinin mərkəzində Heydər Əliyev abidəsinin önünə gül qoydular. Sonra Ulu Öndərin adını daşıyan muzeyi ziyaret edən qonaqlara məlumat verildi ki, ötən əsrin 80-ci illərinin sonu, 90-cı illərin əvvəli Azərbaycanda, o cümlədən Naxçıvanda ictimai-siyasi hadisələrin ən mürəkkəb dövrü kimi xarakterizə olunur. Bir tərəfdən hakimiyyət xalqın və ölkənin maraqlarına zid siyasət yürüdür. Digər tərəfdən ermənilər Naxçıvanda daxil olmaqla ölkəmizə qarşı ərazi iddiası irəli sürürdülər. Belə bir şəraitdə xalqın azadlıq uğrunda apardığı mübarizəsini qələbə ilə başa çatdırmaq üçün bu ağır yükü siyasi təcrübəyə, diplomatik qabiliyyətə malik olan müdrik lider Heydər Əliyev üzərinə götürdü. Heydər Əliyevin ikinci dəfə siyasi hakimiyyətə gəlişi nəinki Azərbaycanı, bütöv bir xalqı məhv olmaq təhlükəsindən xilas etdi. Heydər Əliyev və Azərbaycanın xarici siyasəti mövzusunda keçirilən konfransda qeyd olundu ki, 1991-1993-cü illərdə Ulu Öndərin sədirliyi ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisində mühüm qərarlar qəbul edildi. Diplomatiya sahəsində vacib addımlar atıldı. Başlıcası isə Heydər Əliyevin əzimkarlığı, qətiyyəti və siyasi bacarığı blokada şəraitində olan Naxçıvanı çətin vəziyyətdən çıxararaq inkişaf yoluna istiqamətləndirdi. Ümummilli liderin uzaq görən siyasətinin nəticəsi olaraq Naxçıvanda müstəqilliyin və milli dövlətçiliyin bərpası tədbirləri daxili və xarici siyasət müstəvisində paralel şəkildə aparılmış. 70 ildən sonra üç rəngli bayrağımız ilk dəfə Naxçıvanda qaldırılmış, Muxtar Respublikanın adından Sovet Sosialist sözləri çıxarılmış, Naxçıvan SSR-nin saxlanması ilə bağlı keçirilən referendumda iştirak etməmiş, digər tərəfdən isə qonşu ölkələrlə münasibətlərə üstünlük verilmiş, Türkiyə və İranla xarici iqtisadi əlaqələr yaradılmışdır. Ümummilli lider Heydər Əliyevin əvəzolunmaz xidmətləri sayəsində Azərbaycanın müstəqilliyi daimi və dönməz oldu. Qüdrətli Azərbaycanın tarixini yaradan Ulu Öndərin əsasını qoyduğu praqmatik və balanslaşdırılmış xarici siyasət kursu nəticəsində ölkəmiz beynəlxalq arenada müstəqil dövlət kimi tanındı. İki tərəfli və çox tərəfli səmərəli xarici əlaqələri quruldu. Azərbaycan xalqının milli maraqlarına əsaslanan xarici siyasət kursunun hazırlanması və aparılması məhz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Hələ Milli Məclisin sədri seçilərkən 15 iyunda parlamentin tarixi iclasında çıxışı zamanı Heydər Əliyev xarici siyasətin başlıca vəzifələrini və istiqamətlərini müəyyənləşdirdi. Azərbaycanın müstəqilliyi təmin edən atributlardan biri xarici siyasətdir. Azərbaycanın sağlam xarici siyasəti olmalıdır. Düşünülmüş xarici siyasəti olmalıdır. Uzaq görən xarici siyasəti olmalıdır. Elə xarici siyasəti olmalıdır ki, Azərbaycanı Dünya Dövlətlər Birliyinə bağlasın, Azərbaycanın bütün dövlətlərlə əlaqəsini, Azərbaycanın mənafeyini təmin etsin və Azərbaycanı de-facto dünya miqyasında bir müstəqil dövlət kimi tanıtmağı təmin edə bilsin, deyə Ümumilli Lider Xarici Siyasət Strategiyamızın əsas elementlərini bəyan etdi. Ulu Öndərin ən böyük arzusu müstəqil Azərbaycanı bütöv görmək idi. Ali Başkomandan İlham Əliyevin və rəşadətli ordumuzun sayəsində onun bu arzusu gerçəyə çevrildi. İndi hədəflərdən biri Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası arasında quru nəqliyyat dəhlizinin yaradılmasıdır. Hər zaman uğurla hədəflərinə çatan Azərbaycan bu istiqamətdə də inamla irəliyir. Südabə Cahangirli, Elşad Heydərov, ASTV Xəbər, Naxçıvan.